Azərbaycanda kazinoların fəaliyyəti qadağandır. Düşünürəm ki, kazinoların fəaliyyətinə icazə verilməsinə ehtiyac yoxdur. Bunu Unikal açıqlamasında deputat Fəzail Ağamalı, həmkarı Qüdrət Həsənquliyevin Qarabağda, Zəngəzurda kazinoların açılması təklifinə münasibət bildirərkən deyib. Deputat bildirib ki, bu məsələnin reallaşmasına niçbin yanaşmır. Əgər kazino açılarsa, tək işğaldan azad olunmuş ərazilərimizdə deyil, bütün Azərbaycan ərazisində buna icazə verilməlidir. İcazənin verilməsi üçün isə müvafiq qərarlar ləğv olunmalıdır.